İnsan xəta bizə xas xüsusiyyətdir. Bəli, biz etiraf edirik ki, günahkarıq. İnsana günah xasdır. Amma birdən qəflət yuxusundan ayıldısa, Allah deyir, Peyğəmbər, ümitsiz eləmə heç kəsi. Ümitsiz eləmə. Ayılıbsa, gəlibsə, xoş gəlir. Bir kəsə ki, Allah ümid verir, kimin haqqı var onu naümid eləsin, onu ümitsiz eləsin. Kim olursa olsun, sənin nə haqqın var ona deyəsən ki, yol bağlıdır. Məhər sən yaratmışsan, sənin bəndəndir. Heç kəsə Allah bu icazəni vermir. Bir nəfər zahid, bəzi zahidlərdə, abidlərdə belə bir xüsusiyyət var da, bir qədər ibadət eləməklə hamını özünə borclu sayır. Hədisdir bu. Deyir, bir zahid bir günahkara belə dedi. Dedi, vallah, la yağfiruk. Dedi ki, and olsun Allaha, Allah səni bağışlamayacaq. And içdi. And içdi ki, Allah səni bağışlamayacaq. Allahın çox acığı gəldi bu sözdən. Allah peyğəmbərlərindən birini göndərdi, vəhy elədi. Dedi, get ona denən ki, o günahkarı bağışladım, səni bağışlamayacaq. Heç kəsə demə ki, and olsun Allaha, Allah səni bağışlamaz. Heç kəsə bu sözü demə. Sən kimsən ki, deyəsən ki, Allah səni bağışlamayacaq. Allah sənin bu günahından keçməz. Allahın rəhməti təəccübləndirən, heyrətə gətirən bir rəhmət. Yetər ki, başa düşəsən, dərk eləyəsən ki, nə qədər rəhmlidir, nə qədər mehribandır. Əmri də, qadağası da, təhdidi də mərhəmət. Təhdidi də mərhəmət. Təhdid bəzən sevgidən doğur. Allah deyir, yanarsız. Cəhənnəm odu haqqında danışarkən bir mehriban ana kimini ananın fəryadını oxşayır. Mən həmişə demişəm, cəhənnəm ayələri budur. Cəhənnəm ayələri budur. Allahın bütün əmrləri, qadağaları, bütün hökmləri, kitabı məhəbbətin ifadəsidir, mərhəmətin ifadəsidir. Ən mehriban tərzdə siz Allah Qurana baxın, ən mehriban tərzdə Allah günahkarlarla danışır. Günahkarları rəhmətinə tərəf çağırır. Ya ibadiyəlləzinə əsrafu alə ənfusihim. Ey günahla özünə zülm edən bəndələrim. La təqnətu min rəhmətillah. Allahın rəhmətindən ümitsiz olmayın. İnnəllaha yağfiru zunubə cəmi'a. Allah bütün günahları bağışlayar. Ğafir surəsinə baxın, evdə açıb baxa bilərsiniz. Allah özünü tanıttırır bəndələrinə bu surədə. Hamim, Bismillahirrahmanirrahim. Hamim, hamim iki hərfdir. Tənzilul kitab minəllahil azizil alim. Bu kitabın nazil olması əziz və alim olan Allah tərəfindən. Əziz və alim olan Allah bu kitabı göndərib, nazil edib və dərhal hansı sifətlə özünü tanıttırır? Buyurur, ğafir-i zəm, günahları bağışlayan Allah, günahlardan keçən Allah. Yəni, məni tanıyın, bilin ki, mən günahları bağışlayanam, günahlardan keçənəm. Yəni, ay günahkarlar, nigaran olmayın, narahat olmayın ki, mən günahları bağışlayanam. Bütün günahkarlar bilsin ki, desin ki, mənim bağışlayan Allahım var, mənim mərhəmətli Allahım var, günahlardan keçən Allahım var. Bir alimdən mən onu eşitmişəm, deyir, yağış yağarı, leysan. Bir kibriti yandırıb leysanın altına tutmaq olur, mümkün deyil. Dərhal söndür. Deyir, rəhmət yağışı və günahların nisbəti belədir. Günahlar rəhmət yağışının qarşısında həmin o kibritin yanmağı kimidir ki, o rəhmətə təki pənah aparasan, o yağışa təki çıxasan, günahların nə qədər böyük olursa, o kibrit odu kimi ani olaraq sönür. Allahın rəhməti bu qədər şiddətlidir. Bu gecədə rəhmət yağır göydən. Gözü açıq adamlar baxanda görür ki, göydən misli görünməmiş rəhmət yağır. Allahın rəhmət qapısı açılır. Mən bunu demişəm, hədislərdən istifadə edib demişəm ki, deməyin ki, Qədir gecəsi 23-cü gecədirsə, bunlar ona bağlı deyil. Qədir gecəsinin müqəddiməsidir. Qədir gecəsində qəbul olunma 3 mərhələdədir. 3 mərhələdə. 19, 21 və 23-cü gecə. Bunlar bir-biri ilə əlaqəlidir. Bir-biri ilə bağlıdır. Açıq göz olsa, görən göz olsa, baxar görər ki, rəhmət yağışı yağır bu gecə bizim üzərimizə. İndi mələklər buradadır, bizim səsimizə səs verməyə gəliblər. Tənəzzəlül mələikətü və ruh fiha bi izni rabbihim min kulli əmr. Allahın mələkləri ruh bu gecə Allahın izni ilə yerə inərlər. Gələrlər möminləri ziyarət eləyərlər, zəmanənin imamını ziyarət eləyərlər. Elə ki, dedi, Ğafir-i zəmb ikinci necə özünü tanıttırır? Buyurur, qabili tavb, tövbələri də qəbul edən. Kim olursan ol, kişi ol, qadın ol, cavan ol, yaşlı ol. 20 yaşım var, 30 yaşım var, 40 yaşım var, 70 yaşım var, 80 yaşım var. Hansı yaşdasan, hansı yaşda olursansa ol, demə ki, gecdir. Bu qapıda
Heç kəsə gecdi demirlər. Bir dənə adam yoxdur ki, gedə Allah deyə gec gəlmisən. Gec gəlmisən. Kimsə bizə 5 dənə pislik eləsə gələndə üzr istəməyə dərhal üzünə vururuq. Deyir, nə oldu indi gəldin? Bu qədər mənə qarşı hörmətsizlik elədin. Amma Allah dərgahında bu yoxdur. Allah dərgahında niyə gəlmisən? Nə gec gəldin sualı yoxdur. Allah dərgahı hamının üzünə açıqdır. Bir dənə şey istəyir, bax bircə şey. Tövbə nədir? Tövbə budur ki, deyəsən, ilah, mən günahkaram. Etiraf edirəm ki, günahkaram. Vallah la yancu minəzzəm illa mən əqər rəbi. And olsun Allaha buyurur, günahdan ancaq onu etiraf edənlər nicət tapır. Etiraf edənlər. Oturub Allaha günahını etiraf edənlər. Kim desə sizə ki, Allah səni bağışlamaz, inanmayın. Onu ancaq şeytan deyir. Onu ancaq şeytan deyir. İnnə Allaha yağfiru limən yəşə. Quranda buyurur, istədiyimi bağışlayaram. Heç kəs də məni sorğulamaz. Heç kəs mənə deyə bilməz ki, niyə bağışladım? Bəndə mənim, Allah mənəm, özüm bilərəm. Heç kəsin mənim bağışlamağımı sorğulamaq haqqı yox. Kimi istəsən bağışlayaram. İmam Sadiq əleyhissalam bir dəfə narahat oldu. Gördü bir məyus günahkar gəlib oturub İmam Sadiq gördü onun yanında. Deyir, belə dedi, baxdı məyus baxışlarla İmam Sadiq əleyhissalama. Dedi ki, neyniyim ki, yüküm ağırdır. Bu sözü elə tərzdə dedi ki, məyusluq qoxusu gəldi, ümütsüzlük qoxusu gəldi. Deyir, dərhal imamın üzünün ifadəsi dəyişdi. Dedi ki, alladıblar səni, sənə kimsə yalan deyib, səni alladıb, kimsə sənə deyib ki, Allah səni bağışlamaz. Bu sözü kimdən seçdimsən? Ondan sonra bir söz dedi. Dedi, Allahın qüdrəti çatmır səni bağışlamaz, gücü çatmır səni bağışlamaz. Və dərhal dedi ki, dur get ki bağışlanmısan, mənim yanımdasan, günahdan peşmansansa dur get. Burada səni çək-çevirə salan yoxdur. Niyə ümitsiz olmusan? Niyə naümid halından gəlib oturmusan burada?